Qonşu Gürcüstanda qara yara xəstəliyi aşkarlansa da, bu hal Azərbaycanla müşahidə olunmur. Torpaq infeksiyası sayılan qara yara virusu həm iri, həm də xırda boynuzlu heyvanlar arasında geniş yayılır. Hazırda çəkilən xəstəliklə bağlı Tovuz rayon baytarlıq idarəsinə müraciət daxil olmayıb. Rayonumuzda 41697 başda bu tədbir aparılıbdır. Hal-hazırda körpələrdə qara yara qarşı revaksinasiya işini aparırıq, davam etdiririk. Bundan başqa ə 195 min plana qarşı 196 min 200 baş xırdabuynuzuda qarayıra xəstəliyinə qarşı profilaktik tədbirlər aparılmışıq. Baytarlıq idarəsinin rəisi heyvanları kəsərkən qanun laxtalanmaması bu virusa yoluxmanın həyecan siqnalı ola biləcəyini vurğuladı. İdarə rəisi Zülfüqar Kərimov əhalini diqqətli olmağa çağırdı. E, mağazalarda, bazarlarda satılan ətlər e, daim bizim baytar həkimlər tərəfindən nəzarət olunur. E, bazarlarda laboratoriyalar müsbət göstərir. Olur ki, vətəndaşdır bir gedir kənar yerdən, başqa yerdən heyvan alır, gəlir. İndi bizim mütəxəssislərin gündəlik izləyi məbires çətinliklər olur. Heyvan alındı, təzə heyvan alındı, başqa bir yerdən, başqa ərazidən heyvan gətirəndə həkimlərimizə müraciət etəsinlər. Onlar yerində o həmin heyvanda təkrar vaksinasiya aparsınlar. Heyvanlarla yanaşı insanların da tutula biləcəyi xəstəlik olan qara yara əsasən açıq yaralar vasitəsilə yayılır. Tovuzda bir neçə il əvvəl düz qırığılı da kənd sakini virusa yoluxsa da indi bu təhlükə yoxdur. Əhalinin nəzərinə çatdırmaq istəyirəm ki, hər hansı bir ət satışı köşkündən, ə, mağazadan ət alarkən birinci soruşsunlar, görsünlər o baytar nəzarətindən keçibmi və əgər birdən görsələr ki, ə, ətdən ə, çoxlu qamaxır və bu qan dayanmırsa, bu ən başlayıcısı birinci şübhədə qara yaraya. Bildidə ki, son çayda Gürcüstanda malqara arasında qara, qara yaraya xəstəliyinə yoluxma halları artıb. Xəstəlik Azərbaycanların kampax yaşadığı bölgələrdə də yayılmağa başlayıb. Dumanı isə Marneuli və Qardabay rayonlarından 10 nəfər azərbaycanlı da qara yaraya yoluxub. 15 gün öncə isə bir gürcü bu diaqnozla dünyasını dəyişib. Rəhib Əbrahimov oğlu Orxan Məsoul oğlu Türkel TV Tovuz